Salam, xoş gördük hər birinizi. Bugünlərim mən çox ləzzətli, çox dadlı, hər kəsin sevərək yediyi çörək arasında balıq hazırlayacağım. Yəni balıq ekmek hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonacan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 3 ədəd skumbriya balığından istifadə edirəm. Skumbriya balığını yaxşı təmizləyib, yuyub suyunu süzdükdən sonra ortadan 2 hissəyə ayıraraq yuyub çıxardacağım ətindən ayırıram sümüyünü. Mən balıqların sümüyünü çıxarıb bitirdim. Gördüyünüz kimi çox rahat şəkildə ətindən ayrılır sümüklər. Yəni heç çətinliyi yoxdur. Ətlərini duzlayıb istiotlayandan sonra tabada, qızdırılmış tabada yağsız halda bişirəcəm. Skumbriya balığı çox yağlı olduğu üçün yağ əlavə etməyə ehtiyac yoxdur. Balıkların hər tərəfini duz, istiot və qırmızı şirin toz biber əlavə edib, hər tərəfini yaxşıca duzladıqdan sonra tavada bişirməyə başlayacağım. Balıkları tabaya yerləşdirib, hər iki üzü yaxşı qızarıncaya dək bişirirəm. Balıqların bir üzü yaxşı bişdi, indi isə digər tərəfinə çevirirəm. Gördüyünüz kimi yağsız halda çox yaxşı qızarır.
Skumbriya balığı çox yağlı olduğu üçün yağ əlavə etməyə ehtiyacı yoxdur gördüyünüz kimi. Balıklar yaxşı qızardı. İndi isə ocaqdan götürürəm. Gördüyünüz kimi çox gözəl qızarıbdır. İndi isə 2 ədəd qırmızı soğanı yarım aypara şəkildə incə-incə doğramağa başlayıram. Soğanları incə-incə doğradıqdan sonra yarım çay qaşığı qədəri ilə sumaq əlavə edib əlimlə qarışdırıram. Və bir ədəd çörəyi iki hissəyə bölərək hazırladığım balığı, soğanı və xırda doğradığım göyərtini əlavə edəcəm içərisinə. Çörəyin orta hissəsini böldükdən sonra xırda doğradığım keşnişi, hazırladığım sumaqlı soğanı, qızartdığım balığı əlavə edib üzərinə nar şərəb və limon suyu əlavə etdikdən sonra tosterin içərisində qızardıram. Və budur, mənim yeməyim artıq hazırdır. Çox gözəl, çox mühtəşəm alındı. İstər sadə halda yeyin, istər çörəyin arasında yeyin. Çox ləzzətlidir. Hazırlayacaq olanlara öncədən müş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsınızsa, abunə olub listəsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun və videolarımı sonacan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik.